Salam değerli kanal izleyicileri. Güvenli Eş Hayatı'nın 2022. yıl fizika test tavşıklar toplusundan testlerin izahlarını çekmeye devam ediyoruz. Bundan evvelki videolarımızda mani sahası induksiyası amper güvvəsinin cərəyan naqilə təsirinə ait testlerin izahlarını vermişdik. Bugün isə 200 dərəcəlikdən mani sahəsində hərəkəti Lorentz qüvvəsinə ait test tapşırıqlarının həllərinə baxacaq. Birinci sualdan başlayaq. Hansı cihazın iş prinsipi mani sahəsinin hərəkət edən 200 dərəcəlikdə təsirinə əsaslanır? Demək burada kütlə spektroqrafıdır. Kütlə spektroqrafı xüsusi yükü və iyonların yükünü təyin etmək üçün istifadə olunur. Bir cins mani sahəsində çevrə üzrə hərəkət edən deməli elektron impulsu 5 dəfə artarsa fırlama periodu necə dəyişər? Soruşulur bizdən. Deməli periodun düsturu T bərabərdir 2 pm bölünsün kübedir. İmpulsdan asılı deyil periyod. Demek ki burada görürsünüz ki impuls yoxdur, sürət yoxdur, radius yoxdur. Yəni faydalı olar deyə burada qrafiklərini göstərirəm. Periyod, tezlik, bucaq sürəti, radiusdan, sürətdən, impulsdan, kinetik enerjidən asılı deyil. Buna xüsusi diqqət edin. Deməli periyod impulsdan asılı deyil, dəyişməz olacaq. Növbəti sualımız bir cins mani sahəsinin qüvvə xətlərinə perpendikular istiqamətdə daxil olan protonun başlanğıc sürətini 2 dəfə artırdıqda periyod dəyişməz. Yenə bu da eyni tip sualdandır. Deməli dedik ki periyod sürətdən asılı deyil. Doğru cavab Y. Bir cins mani sahəsinin qüvvə xətlərinə paralel daxil olan elektronun hərəkət trayektoriyası necədir? Paralel olması üçün alfa 0 veya alfa 180 derecedir. Bu zaman sinus alfa 0 olur. Deməli Lorentz qüvvəsi də 0 olur. 200 dərəcə təsir edən qüvvə veya qüvvənin əvəz dərəcəsi 0 isə o düz xətli bərabər sürətli hərəkət edər. Növbəti bir cis mani sahəsinin qüvvə xətləri istiqamətində sahəyə daxil olan proton necə hərəkət edir? Digər təsirlər nəzərə alınmır. Bu sualda da 200 dərəcəlik istər müsbət olsun, istər mənfi olsun, qüvvə xətləri istiqamətində və ya qüvvə xətlərinin əksi istiqamətində hərəkət edirsə, mani sahəsində bu dərəcəliklərə təsir edən Lorentz qüvvəsi 0 olur. Ona görə bu zərəciklər düz xətli bərabər sürətli hərəkət edir. Doğru cavabdır. Eyni ilə 6-cı sualda induksiya vektorun əksinə sahəyə daxil olan elektron necə hərəkət edir? İnduksiya xətlərinin əksinə daxil olan yuxarıda da göstərdik. Burada bucaq 180 dərəcə olduğundan Lorentz təsir etmir. Ona görə düz xətli bərabər sürətli hərəkət edər. Yüklü zərəcik 10 üstü mənfi 20 Newton Lorentz qüvvəsinin təsiri altında bir cins mani sahəsində 16 cm radiuslu çevre üzrə hərəkət edir. Lorentz qüvvəsini şimdi tapın. Lorentz qüvvəsi hərəkətə perpendikulyar olduğuna görə onun gördüyü iş həmişə sıfıra bərabər olur. Alfa 90 dərəcə olduğundan iş, yəni kosinus 90 sıfır olur. Buna görə də Lorentz qüvvəsinin işi həmişə sıfırdır. Davam edək. Lorentz qüvvəsinin istiqamətini təyin edin. Görürsünüz ki, burada V ilə B arasındakı bucaq 180 dərəcədir. Bucaq 180-dirsə, Lorentz qüvvəsi sıfır olur. Eyni ilə 9-cu sualda da paralel daxil olduğuna görə Lorentz qüvvəsinin gördüyü iş üzüstən Lorentz qüvvəsi sıfıra bərabər olur. 10-cu sualda da alfa 0 dərəcədir. Gördüyünüz kimi V ilə B eyni istiqamətdədir. Ona görə Lorentz qüvvəsi təsir etməz. Cavab Y. 11-ci sualda verilib periodun sürətdən asılı. İlk başta testlərin izahına başlayanda göstərdik ki, T bərabərdir 2 pm bölünsün kubedir.
Burada sürat, impuls, radius, kinetik enerji yoktu. Periyot bunların hiçbirinden, bunlar dediğimiz hansılarıydı? V, P, radius, kinetik enerji aslı olmaz. Sonra 12. sualda ne verilir? Deməli, bir cis mayın sahəsində çevrici hərəkət edən 200 dərəcin 4-də 3 periyod müddətində kinetik enerjinin dəyişməsi nəyə bərabərdir? Kinetik enerji çevrəcə bərabər sürətli hərəkətdə sabit olduğundan onun dəyişməsi sıfıra bərabərdir. Doğru cavab C. 13. Proton V sürətlə şəkildə göstərildiyi kimi mayın sahəsində daxil olur. Hərəkət trayektoriyası hansıdır? Demek ki, burada yine görülür ki, alfa 180 derecedir, Lorentz 0'dır. Demek ki, o düz xətli beraber sürətli hareket edilir, trajektoriyası düz xət olur. Demek ki, devam edilsək, 14. sualda kütləsi M yükü Y olan elektron biriz mayın sahəsində V sürətli ilə R radiusu çevre boyunca hareket edir. Tam dövr edersə, sahənin işi nəyə bərabərdir? Söhbət mayın sahəsinin getdiyinə görə, dedik ki, F Lorentz ile sürat arasındaki bucaq 90 derecedir, görülen iş 0'dır. 15. Amper güvvəsi ve Lorentz güvvəsi için uyğunluğu qeyd edilmeli. Venn diagramında vektorialdır. Her ikisi güvvü olduğundan, her ikisi de vektorialdır. İstiqaməti sol əl qaydasından təyin olunur, doğrudur. Magnet induksiya vektoruna perpendikulyardır. Her ikisi perpendikulyar olur. Magnet sahəsi tərəfindən cəryanın naqilə təsir edən qüvvədir. Cəryanın naqilə təsir edən amperdir. 4. 200 dərəcə təsir edən qüvvədir. Magnet sahəsi tərəfindən bu da olacaq 5. Deməli, Y-ə uyğun gəlir 1, 2, 3. Sol tərəfə 4. Sol tərəfə 4, sağa da 5 uyğun gəlir. 16. İnduksiyası 40 millitest olan bir cis mayın sahəsinin induksiya xətlərinə perpendikulyar istiqamətdə daxil olan yükə təsir edən Lorentz qüvvəsinin qiymətini hesablayan F Lorentz bərabərdir Q V B-yə. Q 60 10 üstü mənfi 6-dır. V deməli 5 10 üstü 4-dür. B də 4 10 üstü mənfi 2 olacaq. Çünki 40 vur 10 üstü mənfi 3-dür. Buradan da görək nələr apara bilərik? 60-ı 5-ə vuranda 300, 300-də 4-ə vuranda 1200, yəni 12, 10 üstü 2. 10 üstü mənfi 6 ilə 10 üstü mənfi 2 vuranda 10 üstü mənfi 8 vurulsun, 10 üstü 4. Burada alınacaq neçə? 12, 10 üstü mənfi 2 Newton'dur. Bu da olar 120 millinewton. Bizden de cevabı millinewton'la soruşurlar. 17 varlığı var. Boş kanala müvafiq fiziki kəmiyyətlərin şərtlərini yazın. F Lorentz nəyə bərabər olar? Q V B-yə. V nəyə bərabərdir? 2 P R nüyə. Nü bərabərdir Q B bölünsün 2 P M. Növbəti B variantına baxaq. Yüklü zərrəcin impulsu 4 dəfə artdıqda onun cızlığı çevrənin radiusu necə dəyişər? R bərabərdir MV böl QB və ya P bölünsün QB düsturundan istifadə edərik. İmpuls 4 dəfə artıbsa, radius da 4 dəfə artar. Doğru cavab B. Bircis mayın sahəsinin qüvvə xətlərinə perpendikulyar istiqamətdə daxil olan protonun başlanğıc sürəti 2 dəfə artarsa, bucaq sürəti necə dəyişər? Bucaq sürəti xətti sürətdən asılı deyil, dəyişməz. Çünki omega bərabərdir, QB bölünsün, M-dir. Ancaq bunlardan asılı olar. Deməli, yüklü zərrəcin sürətini 100% artırsaq, yəni 2 dəfə artırsaq, periyod necə dəyişər? Periyod sürətdən asılı deyil. Doğru cavab Y. Periyodun düsturunu bir daha yazıram. 2 pm bölünsün QB. Bir cis mayın sahəsində çevrəcə hərəkət edən 200 dərəcə 10^-18 newton qüvvə təsir edir. Kinetik enerji verilib, radius soruşur. Deməli, kinetik enerji bərabərdir F Lorentz vurulsun R bölünsün 2-dir. Buradan radiusu tapsaq,
2 double kinetik bölünsün F olar. F Lorentz. Qiymətlərini yerinə qoysaq buradan boş yerə yazaq. 2 vurulsun kinetik enerjisi 8 10 üstü mənfi 20'dir. Bölünsün 10 üstü mənfi 8. Bu da eləyər 16 10 üstü mənfi 2 metr 16 santim. Doğru cavab D. İnduksiyası B, yəni 10 Tesla olan bir cismayı sayəsində induksiya xətlərinə perpendikulyar istiqamətdə 4 10 üstü 3 metr saniyə sürətlə hərəkət edən elektrona təsir edən qüvvənin gördüyü işi hesablayın. Burada qüvvə təsir edir perpendikulyar daxil olduğuna görə. Lakin Lorentz qüvvəsinin görüş əvvəldə qeyd edirdik ki, sıfıra bərabərdir. Bir cismayı sayısında 200 dərəcə təsir edən Lorentz qüvvəsi 10^-15 Newton'dur. Radius 6 cm'dir. Kinetiki tapın. Kinetik de bərabərdir. Yuxarıda dedik ki, F Lorentz vurulsun R bölünsün 2. F Lorentz deməli qiymət 10^-15'dir. Vurulsun R 6 santim, yəni 6 10 üstü mənfi 2'dir. Bölünsün 2. Yəni cavab 3 10 üstü mənfi 17 olar. 3 10 üstü mənfi 17 çox. Doğru cavab olar burada boya variantı. Mənfi 200 dərəcə təsir edən Lorentz qüvvəsinin istiqamətini tapın. Bunun üçün əvvəlcə induksiya vektorunu çəkirsiniz. N-dən isə. Sonra B ovuca daxil olsun, yəni şəkildə baxsaq, əlimizin içərisi ovucumuz yuxarı olmalıdır. 4 barmaq V-nin əksinə, yəni 4 barmaq sol tərəfə, onda baş barmaq bizə tərəfdir. Bizə tərəf olarsa nöqtə ilə göstəririk, yanına da bir F Lorentz yazaq. Həllinə diqqətlə baxsaq, bu suallarda problem yaşamayacaqsınız. Baxırıq 8-ci suala. Deməli, yəqin ki, burada aşağıdakı N qütbü induksiya N-dən S-ə yönəlir. Burada protondur hərəkət edən, müsbət yükdür, yəni. B ovuca daxil olsun, yəni əlimizin ovucu yuxarıdan aşağı yönəlib ki, B ovuca daxil olsun. 4 barmaq yükün hərəkət istiqamətində 90 dərəcə açılmış baş barmaq bizə tərəf yönəlir. Yəni, şəkil müstəvisinə perpendikulyar bizə doğru. Növbəti 9-cu sualda Lorentz qüvvəsinin istiqaməti verilib, sürəti soruşur. B ovuca daxil olsun. X olduğuna görə sol əlimizin üstünü qoyuruq X-in üzərinə. Sol əlin baş barmağı qüvvəni göstərir. 4 barmaq müsbət yükün hərəkət istiqamətini göstərir. Doğru cavab D. 10. Bir cism hadisəsində protona təsir edən Lorentz qüvvəsini soruşur. B ovuca 4 barmaq sürət istiqamətində 90 dərəcə açılmış baş barmaq Lorentz qüvvəsini göstərir. Doğru cavab A. Bir cism mühasisində hərəkət edən elektrona təsir edən qüvvə elektron mənfi yüklü zərrəcikdir. B ovuca daxil olduğu 4 barmaq mənfinin əksinə olur və baş barmaq aşağı yönəlir. F Lorentz aşağıdır, C variantına uyğundur. 12. Bir cism sayəsində hərəkət edən 200 dərəcənin sürətinin və ona təsir edən Lorentz qüvvəsinin istiqamətləri verilib. Maqnit induksiya vektorunun istiqaməti necə yönələr? Bir ovuca daxil olmalıdır, hələ bilmirik necə yönəlib. Deməli, baş barmaq aşağıdır, Lorentz aşağıdır. 4 barmaq sürətin əksinədirsə, deməli, maqnit induksiya vektoru bizdən şəkil müstəvisinə perpendikulyar olmalıdır. Yəni, C variantı olar. Cəryanlı dairəvi konturun mərkəzində maqnit sahəsi tərəfindən elektrona təsir edən Lorentz qüvvəsinin istiqamətini tapın. Əvvəlcə bilməliyik ki, cəryan müsbətdən mənfiyə axır. Deməli, içəridə sağ əlimizin baş barmağı cəryan istiqamətində olsa, içəridə 4 barmaq bizə maqnit induksiya vektorunun istiqamətini göstərər. Sonra isə sola qaydasından istifadə edərik. B ovuca nöqtə olduğuna görə ovucumuzun içərisində nöqtənin üzərinə qoyuruq. 4 barmaq mənfi yükün hərəkətinin əksinə. Onda baş barmaq bizə Lorentz qüvvəsinin istiqamətini göstərir. Doğru cavab olacaq burada sol tərəfə A variantı. 14. Düz cərəyan naqili maqnit sahəsində protona təsir edən Lorentz qüvvəsini soruşur. Cərəyan sağ tərəfə axır. Sağ əlin baş barmağı cərəyan istiqamətində bükülmüş 4 barmaq
induksiya vektorunu göstərir. B yuxarıda ovuca tərəfdir, bizə tərəfdir. B ovuca 4 barmaq sürət istiqamətində, yəni müsbət yükün hərəkəti istiqamətində Lorentz qüvvəsi sağ tərəfə yönələr. Eyni ilə 15-ci sualda yuxarıda magnet induksiya vektoru nöqtə şəklindədir, bizə tərəfdir, yəni 4 barmaq sürət istiqamətində B ovuca, demək bu ikiyə təsir edən Lorentz qüvvəsi isə sol tərəfə yönələr. Doğru cavab A variantı olar. 16-da cərəyan yuxarı axır, bunun sağ tərəfində magnet induksiya vektoru X şəklindədir, bizdən lövhəyə tərəf. B ovuca 4 barmaq sürətinin istiqamətindədirsə, onda 90 dərəcə açılmış baş barmaq Lorentz qüvvəsini göstərər. Doğru cavab B olar. Deməli, Lorentz qüvvəsinin kinetikdən hansı qrafikdən soruşur, perpendikulyar daxil olur. F Lorentz bilirsiniz ki, Q və B-dir. Kinetik enerjinin düsturlarından biri də mv kvadratı böl 2-dir. Buradan V-ni tapanda kök altında double kinetik bölünsün M-dir. Gətirib yerinə də qoya bilərsiniz. Q vur B kök altında 2 double kinetik bölünsün M. Deməli, Lorentz kinetikdən kök altında düz asılıdır. 18. Omeqanın B-dən asılını soruşur. Omeqa bərabər edir QB bölünsün M. Deməli, Q-dən B-dən düz asılı olar. Doğru cavab B. Protonun bir cismanı sərisində verilmiş radiuslu çevrə üzrə fırlanma tezliyi 3 dəfə artıbsa, induksiyası necə dəyişib soruşur. Mü bərabərdir QB bölünsün. Deməli, nədir? 2PM. Deməli, magnet induksiyası nədir? Proton bir cismanı sərisində verilmiş radiuslu çevrə üzrə hərəkətində tezlik 3 dəfə azalıbsa, induksiya necə dəyişib soruşur. Deməli, burada nə edə bilərik? Radius verilib. Bizdən soruşur, tezlik 3 dəfə artır, induksiya necə dəyişər? Burada nədən istifadə edərik? Magnet induksiyasının düsturundan istifadə edəsək, B-ni soruşur bizdən. Proton da kütləsi sabit, yükü sabitdir. Deməli, nü ilə B necə asılıdır? Düz asılıdır. Nü 3 dəfə artıbsa, deməli, B də 3 dəfə artıb. Olar doğru cavab C. 20. Bir cismanın sahəsində çevrə üzrə hərəkət edən elektron kinetik enerjisi 5 dəfə azalarsa, tezlik necə dəyişər? Bilirik ki, tezlik periyoddan, daha doğrusu tezlik sürətdən, kinetikdən, impulsdan, radiusdan asılı deyil. Deməli, tezlik dəyişməz qalar. Mayın sahəsində meyl etməsinə görə 1-2-3 dərəcədən yükünün işarəsini müəyyən edin. Ən azından diqqət edin, düz gedən olmalıdır neytral. İkinci neytraldır, ortada neytral olması lazımdır. Ortaya diqqət edirsiniz, neytral olmalıdır. Deməli, ya D-dir cavab, ya da ki, Y-dir. Burada nə edirik? Hər bir əyrini çevrəyə tamamlayırıq və Lorentz qüvvəsinin mərkəzə doğru olduğunu göstəririk. B ovuca 4 barmaq hərəkət istiqamətində baş barmaq Lorentz-i göstərirsə, deməli, birinci yük müsbət yükdür. 2 neytraldır. 3 əks tərəfi fırlandığına görə onun mənfi olduğunu da tapmaq olar. 22. İmpulsla, yəni impulsla sürətin istiqaməti eyni olur. Təcrinlə də qüvvənin istiqaməti eyni olur. Buna əsasən müəyyən edə bilərik. Deməli, qüvvə aşağı olsun. İmpuls sol tərəfə müsbət yük olduğuna görə 4 barmaq sola yönəlir. Deməli, ovucumuzun üstünü qoyuruq. Bu da olacaq bizdən şəkil müstəvisinə doğru olan C variantı. 23. Daxil platon deyir, sürəti artırılır və perpendikulyar daxil olur. Nələr dəyişər? F Lorentz bərabərdir QVB olduğuna görə sürət artarsa, platonun sürəti Lorentz artar. 1 doğrudur. Deməli, 2 yanlışdır. Omega bilirsiniz ki, V-dən asılı deyil, ona görə omega dəyişməz olmalıdır, 4 doğrudur. Sonra
sürətdən necə asılıdır? Düz. Sürət artıbsa, cızılan çevrənin əyrilik radiusu da artar. Doğru cavab olacaq 1, 4, 5. Növbəti sual. İnduksiyası 3 millitesla olan bir cisim aynı sayesinde induksiya xətlərini perpendikulyar istiqamətdə daxil olur. Radiusu soruşur. Yenə R bərabərdir. M vurulsun V bölünsün QB'dir. Q vur B. M 9, 10 üstü mənfi 31'dir. V 8, 10 üstü 6. Q, B, Q'nin əvəzinə Y yazıram. 1 tam 16, 10 üstü mənfi 19 kulon. B da 3 milli tesladır. Bu da 3, 10 üstü mənfi 3. Deməli, baxaq görək nəyi ixtisar edə bilirik buradan. 1, 10, 6 ilə 8 ixtisar etsək 5 qalar. 3 ilə də 9 ixtisar etsək 3. Sonra 15. Üstələ baxaq. Aşağıda mənfi 22'dir. Mənfi 22. Yuxarı qalxanda müsbət 22 olur. Vurulsun. Yuxarıda 31'den 6 çıxanda 25. 10 üstü mənfi 25. Mənfisi çoxdur çünki mənfi 31'dir. Bunları da ixtisar yaparsaq 10 üstləri 15, 10 üstü mənfi 3 metr olub. Düz hesabladıq mı? Aşağıda mənfi 22'dir. Yuxarı qalxanda müsbət 22 olacaq. Sonra yuxarıda, demək aşağıda oldu mənfi 22, yuxarı qalxanda müsbət 22. Müsbət 22 ilə 10 üstü 6, 28. Mənfi 31 ilə mənfi 15, 10 üstü mənfi 3 alınır burada. Onu da necə yazmaq olar? 1 tam 10'da 5. 1 tam 10'da 5, 10 üstü mənfi 2 kimi yazmaq olar? Metrindən o da idi 1 10'da 5 santim. Cevabı santimlə istəyir. Bir cisim ayın sərisində çevir üzrə hərəkət edən protonun bucaq sürəti verilib. İnduksiyanı soruşur. Deməli, omega bərabər idi 2, daha sonra kübe böləyim. Omega bərabərdir. Omega bərabər kübe bölünsün M. 3 tam 10'da 2, 10 üstü 6 bərabərdir. Q'nun əvəzində Y durur burada. 1 tam 10'da 6, 10 üstü mənfi 19 bölünsün M. O da 1 tam 67, 10 üstü mənfi 27'dir. Deməli, buradan ne edə bilərik? Verilənləri yazdıq. 10 üstü buradan 1 tam 67 ilə tutaq ki 1 10'da 6'ı aparsaq nə qalacaq? Bizim tapmalı olduğumuz da Q vursun burada B. B-ni tapmalıyıq. B-ni tapmalıyıq. 1.6 ilə ixtisar getdi. Sonra 13-dü. Mənfi 27 yuxarı qalxanda müsbət 27, 8. Deməli, bir tərəfdə 13-dü 8 B. Başka bir şey kalmadı burada. İxtisarla yapardık. Bərabərdir 3 tam 10'daki 10 üstü 6'ya. Her tarafını bölsek 10 üstü 8'e. Onda B neye beraber olacak? B bərabərdir 3 tam 10'daki 10 üstü mənfi 2 Tesla. Bunu da yazmak olar. 32 10 üstü mənfi 3 32 10 üstü mənfi 3 Tesla bu da edir 32 milli Tesla doğru cevap 32 olur sonra devam edersek Maqnit induksiyasının qiymətini artırdıqda, B-ni artırdıqda deməli nə dəyişir burada?
Lorentz qüvvəsi artar. B-ni artırsaq. Sonra T bərabərdir 2 PM böl QB-dir. B artıbsa T azalar. T azalar. T azalır, periyot azalır. Periyot azalır, bu olacaq D variantı. Periyot azalırsa tezlik artmalıdır. Onda yuxarıda olacaq C-yi. Sonra induksiya dəyişib, R bərabərdir MV böl QB. Deməli, B artıbsa R azala bilər. Azala bilər BD oldu. Sonra impuls bərabərdir, P bərabərdir, Q, B, R. Q sabit, R sabitdir. B artdığına görə P arta bilər. Impuls bir dəqiqə. Impuls QBR-dir. Baxaq burada dəyişməz olan, dəyişməz. Nə qaldı burada? Lorentz qüvvəsi. İnduksiya artıbsa Lorentz artar. Lorentz artar. Biz neyse gedirmiş yuxarıda C'yi. Lorentz artar. Burada bir məsələ var. Lorentz qüvvəsi artsa da o sürətə perpendikulyar olduğuna görə impulsu dəyişməz olmalıdır. Bütün variantları qeyd elədik. Baxın, yenə qeyd edirəm. F Lorentz hərəkətə perpendikulyar olduğuna görə o sürətlə impulsu dəyişə bilməz. Doğru cavab oldu C-yi. Artarlar. Nə artdı burada? Deməli, radius art. Bir dəqiqə. C-yi. Lorentz qüvvəsi artır. QVB düsturuna görə. Bir də tezlik artdı. Çünki periyod azalır. C-yi, B-yi, A. Uyğunluğu müəyyən edirik. Burada 3 protondur, yəni müsbət yüklü. 2 elektrondur, mənfi yüklü. Bir isə nədir? Deməli, neytrondur. Buna heç qüvvə təsir eləməz. 1 oldu Y. Yuxarıda sağ əldən istifadə etməklə tapırıq B-ni. B ovuca daxil oldu. 4 barmaq müsbət istiqamətində. Lorentz qüvvəsi sağ tərəfə yönəldi. Olacaq onda hansını təsir edən protona. 3-ə uyğun gəldi A. Baxaq elektrona. Aşağıda X-dir. Sol əlimizin üstünü qoyduq. 4 barmaq və mənfi yükün əksinə. Baş barmaq burada aşağı olur. Deməli, elektrona təsir edən qüvvə aşağı yönəldi. D, Y, D, A. Olar. Lorentz qüvvəsinin istiqamətini soruşurdu. Yenə baxıram. B ovuca yuxarıda 4 barmaq müsbət yükün hərəkəti. Baş barmaq sağ tərəfə. Lorentz qüvvəsi neytrona təsir etmir. Ona görə 1-ə Y yazdıq. 3 müsbət idi proton. Ona təsir edən qüvvə. Deməli 3-ə təsir edən B ovuca 4 barmaq sürət istiqamətində yazmışıq buna hansı A variantı bəli doğrudur. 7 A. Gəldik nəhayət C variantına aid olan sualların həllinə. Çevirici hərəkət edir, təcili soruşur. M A bərabərdir. Q V B. Üstündən istifadə edə bilər. Çevrilicə hərəkət edir. Dərəcin təcili soruşur. A bərabərdir. Q, V, B bölünsün M. Doğru cavab A. İki vahid sualdır. Vahidin çevrilməsidir. Bunu M saxlayaraq kulonun yerinə amper vur saniyə yazaq. Bölünsün saniyə. Teslanın da yerinə yazırıq. Newton böl amper vur metr. Amper vur metr, Newton da yerine kilogram vurulsun, metre böl saniye kvadratı olur. Görək nəyi ixtisar edirik buradan. Saniyeler getdi. Amperlə
Sadeleştirme yaparak buradan. Görək yuxarıda nə qaldı? Metr var. Amper var. Kilogram. Deməli, Newton açılsın yazmışdı. Kilogram vurulsun. Metr. Deməli, buradan da amper vurulsun. Metr vurulsun. Saniyenin kvadratı. Amperler getdi. Metrlər getdi. Kilogram vur, metr böl, saniye kvadrat böylə qövvə olacaq da. Deməli, Newton. Doğru cavab C. Cərəyan bizə tərəf, bizdən lövhəyədir. B sol tərəfədir. B ovuca daxil olmalıdır. Yəni, sol əlimin ovucu oxa tərəfdir, sağa tərəfdir. 4 barmaq cərəyan istiqamətində onda burada ne olacaq? Amper qüvvəsi yuxarı yönələr. Doğru cavab D. Yenə təkrar edirəm, B olacağı 4 barmaq cərəyan istiqamətində baş barmaq isə amperi göstərir. Oldu D. 4-də mane sayəsində hərəkət edən yükü zərcinin sürətinin və yükü təsirinin Lorentz qüvvəsinin istiqamətində sən cərəyan şiddətinin istiqamətini tapın. Deməli, baxırıq. 4 barmaq mənfin əksinə sol əlin. Baş barmaq qüvvəni göstərir. Deməli, bu tərəfi nə olacaq bunun? X olacaq. X isə deməli, cərəyan yuxarı axır. Doğru cavab C. 2 proton eyni sürətlə bir-birinə paralel olaraq eyni istiqamətdə hərəkət edir. İkinci protonun yaratdığı maye sayəsinin birinciyə təsirini tapın. Bunu belə naqil kimi təsəvvür edək. Naqil kimi. Cərəyan müsbət yüklənən hərəkət istiqamətindədir. Cərəyan. Onda onlar bir-birini cəzb edirlər. Bizə deyir ki, ikinci protonun yaratdığı maqnit sahəsinin birinciyə təsiri, ikincinin birinciyə təsiri deməli elə sol tərəfi olacaq da A variantı. Deməli, bunlar bir-birini cəzb edir. İki fərziyyən iki yerində dayanıb. Biri özünə tərəf cəzb edir, ona görə olacaq A variantı. Bir cism aynı sayəsində göstərən istiqamətdə protonun tərsən Lorentz qüvvəsinin qiymətləri arasında hansı münasibət doğrudur? Ən böyük perpendikulyarda olacaq, 1 böyükdür 2-dən. 3 isə paralel daxil olduğuna görə 0 olur. Deməli, cərəyan yuxarı axırsa, sağ əldən istifadə edib induksiyanı tapırıq. B ovuca 4 barmaq sürət istiqamətində, Lorentz qüvvəsi isə yönəlib sol tərəfə. Doğru cavab A. 8-də induksiya xətlərinin perpendikulyar istiqamətdə maye sayəsi eyni sürətdə daxil olan proton və alfa zərrəcinin cızdığı çevrə görüşünün radiusu arasında hansı münasibət doğrudur? Deməli, burada nə gəlir? Radiuslar arasında münasibəti soruşur. R alfa deməli, bərabərdir. M alfa M V-dir də burada. V bölünsün. Q alfa B. M alfa yerinə 4 M proton vur V. 2 Q proton vurulsun B olduğunu nəzərə alsaq. M proton V böl Q proton B bu elə bizə verir nəyi? Alfa protonun radiusunu 4 ilə 2-yə ixtisar etsək, burada olacaq 2 R deməli proton. Alfa zərrəciyin radiusu proton radiusundan 2 dəfə böyük olur. Deməli necə olacaq? R alfa bərabərdir. R alfa böl 2 de deyə bilərik. R alfa böl 2, R protonu bərabərdir. D variantı. Yenə burada düz gedən olmalıdır neytron. Sağ olsunlar, bir dənə variantı bizdə kömək ediblər. Sonra bunları çevrəyə tamamlayarıq. Əyirləri. Deməli, 4 barmaq. Burada Lorentz mərkəzi olmalıdır. F Lorentz mərkəzə. Deməli, bir ovuca daxil olsun. 4 barmaq sürətin əksinədir 3-cü halda. Deməli Q3
mənfi olmalıdır. Q2 0 olmalıdır. Q1'e baxaq. Demek burada bir çevrə cızır. Çevrə. Lorenz mərkəzə yönəlib. Ve Oğuz'a demeli baş parmaq qüvvə ve sol tərəfə isə demeli bu hansı yükdür? Q1 müsbət yükdür. Q1 müsbət yükdür. Demeli burada Q1 müsbət oldu dedi, Q3 mənfi. Müsbət 0 mənfi, müsbət 0 mənfi, müsbət 0 mənfi C variantıdır. 10-cu sualda bilirsiniz ki R bərabərdir MV bölünsün QB. Burada Q'lar eynidir, çünki 3 elektrondur, B eynidir. Hamısı elektrondur, kütlələr də eynidir. Hansının radiusu böyüksə, deməli sürəti böyükdür. V ilə E mütənasibdir. Deməli, birincidə radius 2 bölgüdür, ikincidə də 2 bölgüdür. Radiusları eynidir bunların. Radius eynisə sürətləri də eynidir. Lakin burada görürük ki, R3 daha böyükdür. R3 böyükdürsə, V3 də böyük olmalıdır. O bilənin radiusu eynidir. 1 ilə 2-nin radiusu eynidir. R1 bərabər R2. V1 bərabərdir V2 demək olar. Buradan da gördük ki, radiusunun deməli sürətlər bir-birindən mütənasibdir. Radiusunun sürət düz mütənasibdir. Radiusu böyük olanın deməli burada sürəti də böyükdür. Ona görə V3 böyükdür V1-dən. O da bərabərdir V2. 3 böyükdür, 1-2 bərabərdir. Doğru cavab A. Lorentz qüvvəsinin istiqamətini tapın. Cərəyan bilirsiniz, müsbətdən mənfiyə axır. Deməli, müsbət yük yuxarıdadır və sağ əldən istifadə edib yuxarıdakı induksiya vektorunun bizə tərəf olduğunu görürük. B ovuca 4 barmaq sürət istiqamətində, Lorentz qüvvəsi isə yuxarı yönəlir. Yuxarı yönəlirsə C variantıdır. Burada da cərəyan müsbətdən mənfiyə axır. Yuxarıdan nöqtədir maqnet induksiyası. B ovuca 4 barmaq müsbət yükün hərəkəti istiqamətində. Lorentz qüvvəsi aşağı yönəlir. Bizdən də Lorentz'i soruşur. D variantı. Deməli, burada görürsünüz ki, proton müsbət yükdür, bilirsiniz. Maqnit sahəsində perpendikulyar daxil olur və orada çevrə cızır. Çevrə cızır, çevrənin tutaq ki, gəldi bura, müsbət yük fırlanır və qüvvə də mərkəzə doğru olur. Necə fırlanacaq bu? Müsbət yükdürsə, belə, yuxarı, sonra aşağı. Yuxarı aşağı olan B variantıdır. 14-də maqnit sahəsində çevrə hərəkət edən elektronun impulsun A nöqtəsində istiqamətini tapın. B ovuca baş parmaq Lorentz'i göstərir. 4 parmaq aşağıdırsa, 4 aşağıdırsa elektron eyni yer yuxarı doğru hərəkət edir. Doğru cavab 3 olar. 15. Bir cisim maqnit sahəsində, elektrik və maqnit sahə eyni zamanda mövcud olduğu fəzada protonun düz xətli trayektoriya üzrə hərəkət etməsi üçün Lorentz qüvvəsi ilə sürət Lorentz qüvvəsinin elektrik qüvvəsini tapmalıyıq. Və ola bilməz, bunlar eyni və istiqamətdə ola bilməz. Protona təsir edən qüvvədir. Deməli protona təsir edən qüvvə aşağıdır. Bizə nə lazım? Düz xətli hərəkət etsin. Lorentz'in elektrik qiymətçi bərabər istiqamət çəkisi olmalıdır ki, əvəzləyici 0 olsun. Düz xətli bərabər sürətli hərəkət etsin. Doğru cavab olacaq burada nə? A variantı. Vermiş yüklü zərəciyin bir cisim maqnit sahəsində hərəkəti zamanı aşağıdakıdan hansı doğrudur? T bərabər 2PM bölünsün QB, 2PM böl QB tərsasıdır, bir düzdür.
MV bərabər QBR'dir. MV QBR. M sabitdir. VB'den düz asılı. Bu da doğrudur. Sonra R bərabərdir. MV bölünsün QB. Deməli burada nə olur? LB'den ters asılı. Bu da doğrudur. T bərabər 2PM bölü QB'dir. Periyot asılı değil demiştik. Nü de asılı değil. 1, 2, 3, 5. 1, 2, 3, 5 olan varyant da D'dir. Geldik 17'ye. Eyni süratle hareket edilir. Yükler eynidir. Radyuslar soruşur. R beraberdir. MV böl QB. Deməli burada nə görürük? Q'lər eynidir. B eynidir. Kütlələr fərqlidir. Eyni sürətlədir. Deməli burada nə görürük? R M'lə düz asılıdır. Deməli M1 2M2 ise R M'lə düz asılıdır. R1 böl R2 M1 böl M2'dir. Yani bu olacak 2. Nisbət 2'dir. Eyni potensiallar fərqini keçib. U'ları eynidir. Sürətlənmiş elektron ve proton. Bunların yükləri eynidir. Q elektron, Q proton. Deməli, bizdən radiuslar soruşur. R bərabərdir. MV bölünsün. QB'dir. V'nin əvəzinə de burada ne yaza bilərik? Eyni potensialı fərqiyle yüklənir. M böl QB V bərabərdir 2 QU böl M. Eyni potensial fərqidir. U'lar eynidir. Sonra kütlələr fərqlidir. Ama bunu daxil edəcəm. Yükler eynidir. Proton ve elektron da B eynidir. Bunu daxil edersek kök altında 2M kvadratı kimi daxil olacak burada. 2M kvadratı U bölünsün. Deməli, R'ləri soruşur. Küler eynidir. U'dan düz asılıdır. Bir de kütleler. Kvadratdan getdiyinə göre aşağıda M var idi. Bu getdi. Bir de vurulsun Q da var burada. Deməli M'ler eyni değil. Q'ler modulca eynidir. Eyni potensial fərqidir. U da eynidir. Deməli, R M'ler necə asılı oldu? Kök altında düz asılı oldu. Deməli, R proton 1836 M elektron olacaq. Kütləsi böyük olan M protondur. 1836 dəfə. Deməli, kök altında olacaq. 1836 vurulsun R proton elektrondan çoxdur. Kütləsi çox olduğuna göre 19'da M proton büyüktür. M elektron dedik. R bərabərdir. MV bölü QB'dir. M'i büyük olan protondur. Deməli radius da büyüktür. R proton büyüktür. R elektron. Sonra baxaq, nədən fərqlidir burada? Eyni sürətlə daxil olur proton və elektron. Bunların yükləri eynidir. F Lorentz bərabərdir QVB. Deməli, bunların küləri eynidir. Şərt də verilib. Bir cisim mayın sahəsi B də eynidir. Hansının sürəti böyükdürsə, sürəti böyükdürsə, deməli bizdən radiuslar da soruşur da.
R bərabərdir MV böl QB. Küllər eyni, B'lər eynidir, eyni sürətlə daxil olublar. R hansında böyükdürsə, deməli onun M'i böyük olub. M'dən düz asılıdır. Deməli R proton böyükdür, R elektron. Onu qeyd eləmişik. Sonra başqa nə verilib burada? Mayın sayısına daxil olub. F Lorentz kütlədən asılı deyil. Lorentz yüklərdən asılı. Yüklər modulcu eynidir. QVB. Başqa nə qaldı? 1-5. Deməli F Lorentz Q-dən düz asılıdır dedik. Bunların küləri eyni olduğuna görə Lorentzlər də eynidir. Deməli 1-5. 20-ci sualda 20-də nə verib baxaq. Magnet sahəsinin induksiyası artır. T bərabərdir 2 pi m bölünsün kübədir. B artıbsa T azalmalıdır. Period azalar. Digərləri onda səhvdir. İmpuls. Baxaq görək. Deməli F Lorentz bərabərdir QVB-dir. B artıbsa Lorentz artıb. Lorentz sürətə, impulsa perpendikulyar olduğuna görə onların qiymətini dəyişməz. Deməli olacaq burada 2-6. Doğru cavab 2-6. Gəldik. Deməli belə bir sual var. Cərəyan bizə tərəf axır. Deməli saat əqrəb istiqamətinə vururuq. B sağ tərəfədir yuxarıda. Sağ tərəfdə aşağıdır. Deməli burada isə induksiya vektoru yuxarıdır. İkincidə burada görürük paralellik var. Deməli biz belə yazaq. 1, 2, 3. Birinci halda B ovuca V 4 parmaq müsbət yükün hərəkəti istiqamətindədir. 4 parmaq B ovucadır. Deməli Lorentz bizə tərəf olmalıdır. 1 A olacaq ona görə. İkinci də 0'dır. 0 olan variant B-dir. Sonra B ovuca 4 parmaq sürət istiqamətindədirsə qüvvə bizdən lövhədir. Olacaq Y. Beləliklə videonun sonuna gəldik. Ümid edirəm ki, faydalı olar. Diqqətimizdən qaçan və mexaniki səhvlər varsa üzrlü hesab edərsiniz. Videonu bəyənməyi, kanala abunə olmağı, paylaşmağı unutmayın. Növbəti videoda görüşərik.